Avtobus və mikro avtobuslardan istifadə edərkən ekran qarşısına yaxın əyləşin, əgər siz də əlbəttə ki, ictimai nəqliyyatdan istifadə edirsinizsə, çünki indi hazırda təqdim edəcəyimiz süjet maraq dairənizdə olacaq. Gəncədə bəzi xətləri üzrə hərəkət edən ictimai nəqliyyat vasitələrinin hərəkət qrafikində dəyişikliklər olacaq, elə isə həmin dəyişikliklərin təfərrüatlarını gətirək vaxtı bada vermədən ekranlara. Mikro avtobus var, 7 nömrəli. İnstitutun qabağından Ünvermağın qabağına kimi gəlir. Həmin o marşuru geçsin təzə bazara kimi. Geçsin oradan qaçsın, onu istəyirəm. 5-ci mikrorayonda marşrut 11 balaca marşrut işləyir. Onun əvəzinə vağzaldan gəlib dairəvi şəhərə fırlanası bir daha böyük avtobus işləsə, daha keyfiyyətli, daha yaxşı olar. Əhali də razı qalar bundan. İctimai nəqliyyatdan gündəlik istifadə edən əhalinin müraciətləri nəzərə alınaraq bir neçə avtobus və mikroavtobusun hərəkət cədvəli dəyişdirilib. Bu, əsasən şəhərdə yeni salınan qəsəbələrə hərəkət edən nəqliyyat vasitələrinə şamil edilib. Məsədi qəsəbəsindən gedən 11 nömrəli marşrutun xətti Şəmkir avtovağzalından qəsəbədəki 25-ci küçəyə kimi uzadılıb. Xəttə əlavə bir avtobus da salınıb. 31 nömrəli marşrutun Ətdarlar küçəsindən Vaqif küçəsinə, oradan isə Nizami Gəncəyə prospektinə hərəkətində dəyişiklik olub. Gələn aydan 6 nömrəli marşrutun Azərbaycan küçəsində olan son dayanacaqdan şəhər 5 nömrəli poliklinikanın qarşısına kimi uzadılması da nəzərdə tutulub. Həmçinin 3 və 24 kimi ictimai nəqliyyat vasitələrinin hərəkət cədvəlində də dəyişikliklər olacaq. Hər hansı bir istiqamətə yəni uzadılarsa, onu biz tərəfindən tənzimləyirik. Əvvəlki illərdə olubdur, müəyyən istiqamətlərə uzatmışıq. Məsəl üçün, 5 nömrəli marşrutda istiqamət uzanıb, 4 nömrəli marşrutda yəni uzadılıbdır. Müraciətlər olur, məsəl üçün, 17 nömrə marşrutda qara namazlı küçəsinə uzadılmasından bağlı indi həmən istiqamətə marşrut uzadılacaq və gələcəkdə nəzərdə tutulur. Nəqliyyat vasitələrinin inşallah yenilənməsindən bağlı müəyyən ərazilərdə və xətlərdə dəyişikliklər olacaqdır. Gəncədə bütün ictimai nəqliyyat vasitələri səhər saat 6:30-dan axşam saat 21-ə kimi təyin olunan qrafiklə hərəkətdə olur. Hərəkət intervalı isə 6 dəqiqədir. Gün ərzində Gəncədə 34 marşrut xətti üzrə 243 avtobus və mikroavtobus sərnişin daşıyır. Bu nəqliyyat vasitələrindən 93-ü Azər Avto Nəqliyyat MMC-nin, 46-ı kiçik sahibkarların və 104-ü isə müxtəlif şirkətlərindir. Avtobusların hərəkət qrafikini Gəncə Şəhər Nəqliyyat İdarəsinin 6 dispeseri nəzarətdə saxlayır. Azad Rəfi, Elnur Vahidoğlu, Ceyhun Elbrisoğlu, Gəncə.